Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyalı müğənni Lada Dens Podolska'da qəzaya düşüb. Məlumata görə sənətçi ziyarətdən qayıdıb və taksidə olub. 3 avtomobilin toqquşması nəticəsində müğənni kəllə beyin travması və onurğa zədəsi alıb. Dens helikopterlə xəstəxanaya aparılıb. Onun vəziyyətinin ağır olduğu bildirilib.